Yəqin tanıyırsınız, politolog Ərəstun Oruzlu. Bugün bir statusunu oxumuşam, əziz tamaşaçılar. Maraqlı bir status paylaşıbdı Ərəstun Oruzlu. General Mayor Natiq Əliyev və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Sahil Babayev haqqında orada bir ittihamlar var. Yəqin ki, Ərəstun Oruzlu'nu tanıyırsınız, politolog, tərtər hadisələri ilə bağlı həmişə araşdırma mövzular aparan şəxslərdən biridir, politologdur, savadlı bir insandır. Bugün mən oxudum onu, dostlar, çox maraqlı bir xəbər orada var, daha doğrusu maraqlı bir həm mesaj var, həm informasiya var. Söhbət yazılanlardan getmir, hətta yazılmayan bir orada mesajlar var, çox ciddi argumentlər var orada dostlar. Xahiş edirəm bircə təhlil edəyin. Görək Ərəstun Oruzlu nə yazıb? Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin keçmiş rəisi Xanlar Vəliyevin qohumu olan general mayor Natiq Əliyev. Daha doğrusu dek general Natiq Əliyev. Bu adam Əvəz bəy Zeynallının efrində iddia edirdi ki, Azərbaycan hərclərini aldadaraq aparıb ermənilərə zorladıblar və bunun da çoxlu sayda sübutları var. Bilirsiniz, niyə deyirdi bunu, deyə politolog Ərəstun Oruzlu yazır. Çünki Tərtər qətliamı zamanı cinsi zorakılığa məruz qoyulan hərclərimizə onların güya ermənilər tərəfindən zorlandığı barədə rəy verən dırnaq işarəsində həkimlər bunun rəhbərliyi altında etmişlər həmin saxtakarlıqları deyə Ərəstun Oruzlu yazır. Yeri gəlmişkən həmin rəyləri verən şəxslər bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi adı altında fəaliyyət göstərən, düşmənçilik edən dəstənin tərkibində CERA adlanan qurumda qazilərimizə tibbi ekspertiza rəy verməkdə davam edirlər. Əziz dostlar, mən bunu oxuyum xəbəri. Burada punktlar var, abzaslar, bircə müzakirə edəcək və mən deyərdim ki, çox ciddi ittihamlardır. Yəni, bugün ona aidiyyatı orqanlar mütləq araşdırmalıdırlar bu. İndi, yəqin qalib gəlmiş ordunun qazilərinin kütləvi intiharı ilə bağlı heç bir sual qalmır, deyə Ərəstun Oruzlu yazıb. Çünki, indi də Sahil Babayev başda olmaqla bütün dəstə öz fəaliyyətini davam etdirməkdədir. Amma qayıdaq deyək general Natiq Əliyevə. Azərbaycan Dövlət Tibb Universitetinin əczaslıq fakültəsini bitirən və bütün tibbi fəaliyyəti bir neçə il ərzində diş texniki işləməkdən ibarət olan Natiq Əliyev, general mayor, yuxarıda göstərilən vəzifəyə qədər yüksəlib. Vəzifədə yüksəlib. Belə isə öz layiqli yerində qalıb, çünki oradan aşağısı olmur. Amma idarə rəisi olandan sonra yenidən əczası fəaliyyətdən qayıdıb və orduya ayrılan dərman vasitələrinin və tibbi ləvazimatların satışı ilə məşğul olan iki depo yaradıb. Hələ də azadlıqda qalmaqdadır, deyə Ərəstun Oruzlu yazır. Əziz izləyicilər, dəyərli tamaşaçılar, çox maraqlı bir rəylər də var burada. Həmin rəyləri sizin diqqətinizə çatdıracağım. Və ilk öncə burada bəzi punktlar var, bəzi abzaslar var. Doğrusu, informasiyanı verir, amma orada o informasiyanın ətrafında fikirləşmək lazımdır. Yəni, mən biraz özür istəyirəm, mənə ehtiyac yoxdur, mən onu bilirəm. Amma istəyərdim ki, bir tamaşaçılarla bunu bir müzakirə eləyək.
Yani hakikaten mi? Bu çok ciddi bir meseledir. İnkarlarla bağlıdır dostlar. Çok inkar. Yani hakikaten de bu kısa müddət ərzində 60'dan yuxarı qazinin intihar etməsi sual doğurur. Nə verilir bu qazilərə? Hansı müalicə altında bunlar müalicə alınırlar? Nərəy verilir bunlara? Axı heç birinci Qarabağ savaşının iştirakçıları qazilər bu qədər intihar etməmişdi. Bu sos həyacan təbiri salmaq lazımdır. Səbəb nədir? Səbəb maliyyə mi problemidir? Səbəb ev mi problemidir? Yaranın ağırlığı problemidir? Nə səbəbdir bu intiharlarla bağlı? Yəni bunu bir düşünmək lazımdır, əziz izləyicilər, dəyərli tamaşaçılar. Əziz izləyicilər, kanalda olanlar çox xahiş edirəm, hərəniz bir dəfə bəyənmə işarəsi verin və aktivlik artsın. Və dostlar, çox xahiş edirəm ki, abunə olmağı da unutmayın. İnşallah 30 min olmağa az qalır, 800 nəfər qalır ki, abunamız 30 min olsun, səngərçilər 30 min. Əlbəttə bizim hədəfimiz 100 min olmaqdır, amma 30 min də pis deyil, yaxşıdır. Yəni Allah hər birinizdən razı olsun. Və dostlar, çox xahiş edirəm, yazın fikirlərinizi, səsləndirək, görək burada söhbət nədən gedir, nəyin mesajı var burada. Ərəstin Oruzunun qeyd etdiyi dostlar, bax bir abzas var, təzədən mən onu sizin diqqətinizə çatdırmaq istəyirəm. Demək sözündən belə çıxır, yazıdan belə çıxır ki, qazi intiharları ilə bağlı hansısa bir gizli qruplaşmalar var. Onlar harada cəmləşib? Bax onu tapmaq lazımdır. Necə olur? Adam sap sağlam adam, idmançı adam, geyir içir, dostları ilə şərlənir, deyilir, gülür, heç və qəfil birdən bu adam intihara əl atır. Bu biraz şübhə doğurur. Deyilmi, əziz izləyicilər? Çox xahiş edirəm, sizlər də yazın, fikirlərinizi bildirin. Əziz tamaşaçılar, bu demək deyil, gözləyəsiniz ki, hansısa bir deputat açıqlama verəcək, siyasi lider açıqlama verəcək. Elə siz özünüz ağıllı başlı adamlarsınız, savadlı insanlarsınız. Lap savadınız olmasın. Hadisələrə baxış var. Bəzən qazi var, görürsən ki, indi dövlət də bilmirəm, yalan doğru, rəsmi orqanlar deyir ki, 50 min bir alıb, 70 min bir alıb, nə bilim, 11 min bir alıb. Bu nə oldu? Birdən-birə durdu, getdi parkın özünü. Sevindiyindən özünü astı bu adam. Yaxşı, sevindi ki, mənə dövlət, hansıydı o günləri rəsmi məlumat var ki, 200 minə qədər pul veriblər bu adama, 200 min. Dostlar, nə qədər də bunlara pul verirsə, yenə azdır, sağlamlığı nedir? Nə qədər də bunlara qayğı göstərirsə, yenə azdır. Adam, qaziyə pul, qaziyə şərait lazım deyil. Ən müasir binalarda, ağıllı evlərdə, nə bilim, gündə 5 min, 10 min pul ver, o qazinin problemini həll etmir. Qaziyə qayğı lazımdır. Şəhid ailəsində diqqət lazımdır. Söz lazımdır. Ad günündə zəy vurmaq lazımdır. Anım günündə gedib varaqlamaq lazımdır albomun. Bu, o bizim məmurlara aiddir. Məmurlara, mənim bunlara dərs keçmək fikrim yoxdur. Amma nə edək? Məcbur eləyirlər ki, dərs deyək bunlara. Ki, qazi, o demək deyil ki, gözdə qazinin problemi olacaq, gələcək sənin yanına. Bax, bundan əvvəlki verişdə şəhid olmuş iki oğlun atasının dəfnindən danışdı. İndi hər halda orada Leyli Şahin İcra Hakimiyyətinin nümayəndələri, hüquq mühafizə orqanları iştirak ediblər. Həm Lerik rayonunda biraz belə mövzular, həssas mövzulardır. Cənub bölgəsi, özünüz bilirsiniz ki, tam fərqli bir bölgədir. Yəni, orada icra hakimiyyəti olsun, olmasın. Hətta Lerik rayonunda qıraqdan gəlib orada dərs deyib məskunlaşan, qərib sayılan, kimsəsi olmayan bir qadın rəhmət etmişdi. Bütün rayon onu dəfn etmişdi, onun ona ehsanat vermişdi. 3, 7, 40 il mərasimi başdaşısına qədər düzəltmişlər ki, başqa, tam başqa bir rayondan gəlmişdi, tək idi. Amma tək olanda bizdə bir deyim var da, qərib sayılır. Yəni o qəribi, qərib insanı elə qulluğunda durdular, müalicə elətdirdilər, həkimə apardılar. İndi sağalmaz xəstəliklər var da, o rəhmətə gedəndən sonra ona elə bir
maraqlı bir məclis verdilər. Hər kəs o rayonda ondan danışır. Yəni xarakter baxımından, insanlıq baxımından hərdən zarafata deyirəm Lerik dağlıq bölgədədir. Həm coğrafi baxımından, həm də mənəvi baxımından Allah'a yaxın insanlardır. Hardasa 3 orada bir şəhid atası da var. Elman dayı, Hicran ana, onun da iki övladı şəhid olubdu. Kəlbəz Kəlaxan. Neyse, Allah bütün şəhidlərə rəhmət eləsin. Azərbaycanın istənilən bölgəsindən Zaqatala, Balakən, Qarabağ bölgəsi, Qərb bölgəsi, bütün hər yerdən bir gün belə Qarabağda, bir gün belə ərazi bütövlüyümüz uğrunda döyüşən insanlara saygımız böyükdür. Şəhid olanlara xüsusi olaraq saygımız böyükdür. Yaralılara Allah şəfa versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Əziz dəyərli dostlar...